Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Mingəçevirdə yeniyetmənin atası tərəfindən zorakılığa məruz qalması ilə bağlı sosial şəbəkələrdə xəbərlər paylaşılıb. Hadisə şəhərin Bidadi küçəsi 3 ünvanında qeydə alınıb, övladına hisslənən atanın məişət əşyalarını oğlunun başında sındırdığı bildirilir. Yaralı yeniyetmə xəstəxanaya çatdırılıb, qonşuların sözlərinə görə, ata-bal arasındakı mübahisə uşağın qonşunun maşınına icazəsiz girdiyi üçün baş verib, faktla bağlı araşdırmalara başlanılıb.